Və artıq 2 aya yaxındır ki, qərb bölgəsində müşahidə edilən qeyri-sabit hava şəraiti növbəti dəfə fəsadlara yol açıb. Yağan güclü yağışın yaratdığı sel Daşkəsəndə rayon mərkəzi ilə yanaşı bir neçə kənddə infrastruktura ziyan vurub. Təbiət hadisəsi nəticəsində xəsarət alan da var. Daşkəsən rayonuna yağan güclü yağış Məmməd Əsadov küçəsində yerləşən çox mənzilli binanın qarşısındakı olan istinad divarını tamamilə dağıdıb, həmçinin sel suları binanın qarşısında yolun alt hissəsində olan vətəndaşa məxsus evi də qəzəli vəziyyətə salıb. Gəlin mürəbbə pişirmək istəyirdi. Gürültü gələndə baxdım, gəlin qışqırdı ki, ev uçdu. Çıxanda gördü, yobarıdı. Birazdan sonra baxdım ki, bu aşağıdan qışqırtı gəldi, birisi gəlində çığırdı ki, barış da altda qaldı, ev altında qaldı. Daşkəsənə yağan yağış ən çox rayonun mərkəz hissəsində ciddi fəsadlar törədib. Rayon sakini Zemfira Məmmədova və onun iki övladının ailəsinin yaşadığı ev tamamilə qəzalı vəziyyətə düşüb. Evin divarlarında iri çatlar əmələ gəlib. Mənzildə yaşayan 11 nəfər bu səbəbdən müvəqqəti olaraq qonşuların və qohumların evlərinə köçürülüb. Möhkəm yağış yağdı, göy gürüldüyən vaxtı bey qafıldan gördük ki, nəsə bir gürültü səsi eşitdik. Çıxdıq ki, elə bildi yerimizin arxası uçdu. Çıxanda gördük, yox, yol uçub, sel oradan bizim məhliyyə tökülür. Biz qapıda yola baxan zaman gördüm, qışqırtı gəlir. Qışqırtı gələndə biz evin arxasından gəldik ki, burada eltim qışqırır ki, qoymayın, ev uçdu, gəldik ki, bura tökülübdü, otaq ücəyə bəri gəlir. Sonra biz buna başımız qarşan zaman qızım çərdəydi. Qızım qışqırdı ki, ana, çəri girin, ev uçdu. Evə girdik ki, bütün hər yerdən çat veribdi. Divarda uçdu, barda uçdu. Bizim evin altından su, bu dəqiqə padvalımızda da su axır, belə nəmişlikdir. Evə qorxuruq, girə bilmirik, qonşularda qalırıq. Şəxsən mən gedib özüm orada burada qalmışam bu gecə. Sel yuxarıdan gəldi, şey saxlaya bilmədi, girişi doldu ona. Dolandan sonra da daşdı buraya gəldi, gəldi bu istinad divarını uçurtdu. Təbii fəlakət Daşkəsənin Quşçu kəndində də fəsadlar törədib. Rayon mərkəzindən təxminən 10 kilometr aralıda yerləşən kəndin çox hissəsini sel basıb. Əkin təsərrüfatlarına ciddi ziyan dəyib. İri və xırda buynuzlu heyvanları sel aparıb. Sakinlərin sözlərinə görə kəndə hələ indiyə kimi belə güclü sel gəlməyib. Heyvan qapıda sağmağa gətirmişdi günorta. Elə doldu evə, evdən də bastı heyvan içinə nəv isə. Elə bir kisini apardı, qalan elə bir təri qırağa çıxartdıq. Elə özümüz də qorxu vəziyyətində, nəm, biraz sağ olsun qonşu töküldü. Elə bizə köməklik elədi bir təri. İndi də yolumuz, izimiz, bax, belə bu vəziyyətdədir. Evə çox mu ziyan vurur? Evə ziyan oldu ki, elə evin içindən bastı, doldu qapıya da, təsərrüfatımıza doldu. Olurdu, tam belə yox. Dünən çox, elə bir bərk gəldi sel, bey qapılı oldu. Elə bil, həmişə belə hava qaralanda da bir tərəfə çıxardıq dağı, dağlardan da sel gəldi, da elə oldu ki, bir yana çıxa bilmədik. Bax, bizim də bu dağlar, gördüyün dağların arasından gələn su gəlib, bax, bizi beləcə də tutub. Bütün deməli, qonşunun, qartovunun, malını, dərinin, hamısını bu dəri ilə təpəz aşağı aparıb çıxıb gedir. Yağan leysan nəticəsində kətdə 2 dənə buzoy danasını sel aparmışdı, sakinlərə aid olan. 50-dən çox töyük cücə quşlar aparmışdı. Bundan əlavə 30-dan çox evə ziyan dəymişdi, sel suları basmışdı evlərin zirzəmlərini və hal-hazırda evlərdə sular təmizlənib. Daşkəsən ərazisindən yağan güclü leysan yağışları rayonun Bayan, Çanaqçı, Alaxançallı və Qaraqullar kəndində körpülərə və yollara əkin sahələrinə ciddi ziyan vurub. Bir sıra fəsadlar törədib. Dağlardan iri qaya parçaları və palçıq kütləsi avtomobil yollarına töküldüyündən bəzi yollarda nəqliyyatın hərəkəti də çətinləşib. Qaraqullar kənd sakinini isə ildırım vurub. Uşavaq, Qaraqollu, Əmir var, Quşçu, Daşkəsən qəsəbə, Çanaqçı, Alaxançallı kəndlərində yollar bağlanmışdır. Hal-hazırda o sahədə də təmizləmə işləri aparılır. Fərdi evdə nəzarətə götürülübdür. O evin təmirinə gələcəkdə də Fövqəladə Hallar Komissiyası tərəfindən təmişlərin görülməsi nəzərdə tutulmuşdur. Sel sularının rayonda yaratdığı fəsadların aradan qaldırılması üçün rayon Fövqəladə Hallar Komissiyası tərəfindən işlər aparılır.
Kəndlərin elektrik enerjisi ilə təminatı təmin edilib. Dağılan yollar bərpa olunur. Elnur Vahidoğlu, Amin İskəndərsoy, Daşkəsən.